Salam. Müharibə xəbərlər verilişinin saat 15:00 üçün olan Azərbaycan dili buraxılışı efirdədir. Stüdyoda sizin üçün Nino Paşayeva işləyir. Fiziki şəxslərin, o cümlədən fərdi sahibkarların ödənilməmiş vergi borcu üzərinə gəlmiş cərimə faizləri ilə birlikdə silinəcək. Söhbət 2021-ci ilin yanvarına qədər yığılan məbləğdən gedir. Başnazir qərarı hökumətin iclasında açıqlayıb. İraqli Qobaxidze qeyri hökumət təşkilatlarının şəffaflıq qurculuğundan da danışıb. Futbol maçları ilə bağlı da beyanat verilib. Düsseldorf və Hamburg istiqamətində əlavə birbaşa reislərlə bağlı işə başlanılacağı da qeyd edilib. Xarici təsirin şəffaflığı haqqında qanun layihəsi bugün büro iclasına təqdim olunacaq. İqtidar komandasının hazırladığı layihə gəlirlərinin 20%-dən çoxunu xaricdən əldə edən qeyri-sahibkar hüquqi şəxslərin xarici dövlətin maraqlarını həyata keçirən təşkilat kimi qeydiyyata alınmasını nəzərdə tutur. Təşkilat müvafiq məlumat bazasında qeydiyyatdan keçməli və hər il maliyyə bəyannaməsini doldurmağa məcbur olacaq. Xarici qüvvənin maraqlarını həyata keçirən təşkilat kimi qeydiyyatdan yayılmaq və ya bəyannaməni doldurmamaq 25 min lari məbləğində cərimələnmə ilə nəticələnəcək. Bugün büronun iclasında müxalifətdən olan deputatların bir hissəsi işğalçı ölkənin Rusiya Federasiyasının təsirindən müdafiə haqqında alternativ layihə təqdim edəcək. Təşəbbüskarlar Qaxariya, Gürcistan Naminə Partiyasının üzvləri və müstəqil deputat Teona Akubardiyadır. Paket işğalçı ölkənin maraqlarından irəli gələrək və onun xeyrinə işğalçı ölkənin təsir agentlərinin Gürcistanın Avropa İttifaqı və NATO-ya tam inteqrasiyasına mane olmaq məqsədi daşıyan fəaliyyətini qadağan edir. Bundan başqa paket işğalçı ölkənin təsir agentləri üçün cinayət məsuliyyətinin müəyyən edilməsini nəzərdə tutur. Konkret olaraq işğalçı ölkənin Rusiya Federasiyasının təsirindən müdafiə haqqında Gürcistan qanununda nəzərdə tutulan fəaliyyətlərə görə təsir agenti 4 ildən 8 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılacaq. Gürcistanın maraqları üçün ağır nəticələrə səbəb olan eyni hərəkət 6 ildən 12 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılacaq. Müxalifətin tənqid obyekti olan ailə dəyərləri və yetkinlik yaşına çatmayan şəxslərin müdafiəsi haqqında yeni qanunvericilik təşəbbüsü müzakirə mövzusudur. İqtidar komandası təqdim olunan təşəbbüsün ailə dəyərlərinə və yetkinlik yaşına çatmayan şəxslərin müdafiəsinə xidmət etdiyini bir daha izah edəsi olub. Hakim komandanın bəyanatına əsasən qanun layihəsinə daxil ediləcək 8 maddə pseudo-liberal təbliğata qarşı yönəlib. Reqlamentə əsasən Parlamentin Prosedur Məsələlər Komitəsi qərar layihəsini hazırlayacaq. Bu qərar layihəsinin Parlament növbəti sessiya həftəsində müzakirə edəcək və bunun əsasında ümumxalq müzakirəsi üzrə komissiya yaradılacaq. Komissiya bir ay ərzində əhali ilə görüşlər keçirəcək və müzakirənin nəticələri barədə Parlamentə məlumat verəcək. Bundan sonra da Konstitusiya qanun layihəsinin müzakirəsi başlayacaq. Litva Respublikasının Seyminin Kənd Təsərrüfatı İşləri Komitəsinin nümayəndə heyəti ilə görüş. Parlament sədrinin müavini ilə keçirilən müzakirə zamanı Gürcistanın gələcək planlarını müzakirə ediblər. Tərəfdaşların dəstəyinə də xüsusi diqqət yetirilib. Bununla yanaşı Litva Respublikasının Seyminin Kənd Təsərrüfatı İşləri Komitəsinin nümayəndə heyətinin üzvləri Gürcistanın Aqrar Məsələlər Komitəsinin sədri ilə görüşüblər. Partlayış nəticəsində xəsarət alan hər üç şəxs çox sayılı xəsarətlərlə yanıq mərkəzində müalicə olunur. Həkimin verdiyi məlumata əsasən onlardan biri reanimasiyada, ikisi isə cərrahiyyə şöbəsindədir. Hazırda hər üçünün səhhəti stabildir. Ukraynada müharibə davam edir. Hava hücumundan müdafiə qüvvələri Rusiya tərəfinin buraxdığı 24 pilotsuz uçuş aparatından 17-sini zərərsizləşdirməyə müvəffəq olub. Bununla yanaşı son 24 saat ərzində 76 toqquşma baş verib. Eyni zamanda Ukraynalı döyüşçülər Kryvyi Rih bölgəsində düşmənin idarə olunan raketini vurublar. Məlumatı yerli hakimiyyət yayır. Rusiya intensiv şəkildə uzun mənzilli bombardımanlara davam edərsə, Ukraynanın hava hücumundan müdafiə sistemləri tükənə bilər. Bu barədə Ukrayna prezidenti televiziyaya müsahibəsində bildirib. Vladimir Zelenski bildirib ki, o hələ də əsas yardım paketinin ABŞ Kongresi tərəfindən təsdiqlənəcəyinə inanır. Jurnalist Ukrayna prezidentinə yardım paketinin kredit şəklində alınmasının mümkünlüyü ilə bağlı da sual ünvanlayıb. Zelenski isə Ukraynanın istənilən variantə razı olacağını izah edib. Thank you.
İsrail ordusunun bəzi bölmələri Qəza ərazisini tərk edib və Rafahda daxil olmaqla növbəti missiyaları hazırlaşır. Bununla bağlı İsrailin Müdafiə Naziri bəyanat verib. Müdafiə Qüvvələrinin Baş Qərargah rəisinin açıqlamasına görə İsrail hərbçiləri İrandan gələn istənilən təhlükənin öhdəsindən gələ bilər. Halevi əlavə edib ki, İsrail ABŞ və bölgədəki strateji tərəfdaşları ilə işləyir. Qüdsdə aksiya keçirilib. Nümayişdə Qəzzada olan girovların azad edilməsini tələb edən minlərlə insan iştirak edib. Onlar baş nazirə müraciət edərək prosesin uğurla başa çatdırılması üçün daha çox səy göstərməyi xahiş ediblər. Xatırladaq ki, Həmas tərəfindən uşaqlar, qocalar, mülki şəxslər və əskərlər də daxil olmaqla 253 nəfər girov götürülüb. Bəziləri qısa müddətli atəşkəs razılaşması çərçivəsində noyabrın sonunda azad edilib. Bir daha onlarla girovun azad edilməsini nəzərdə tutan növbəti atəşkəsin təmin edilməsi üzrə danışıqlar cari həftə Misirdə yenilənib. Yəmənli Husilər Britaniya, ABŞ və İsrail gəmiləri istiqamətində raket və pilotsuz uçuş aparatları buraxdıqlarını bildirirlər. Bu barədə Reuters yazır. Husilərin hərbi sözcüsü Yahya Sari əməliyyatın son 72 saat ərzində həyata keçirildiyini desə də, hücumlar barədə ətraflı danışmayıb. Reuters yazır ki, Böyük Britaniya və ABŞ Husilərlə cavab zərbələri endirirlər. ABŞ Mərkəzi Komandanlığının məlumatına görə onlar keçən həftə Yəmənli Husilərin nəzarətində olan ərazidə yer-hava raket sistemini məhv ediblər. ABŞ qüvvələri Qırmızı Dənizdə pilotsuz uçuş aparatını da vurub, xəsarət alanlar və ziyan haqqında məlumat yayılmayıb. Rusiyanın Xarici İşlər Naziri Çinə səfər edib. Sergey Lavrov rəsmi səfər çərçivəsində Çinli həmkarı ilə görüşəcək. Maria Zaxarovanın izahatına görə digər məsələlərlə yanaşı nazirlər Ukrayna və Asiya Sakit Okean regionunda vəziyyəti, eləcə də iki tərəfli əməkdaşlıq məsələləri müzakirə edəcəklər. Sergey Lavrovun səfəri aprelin 9-una dək davam edəcək. Rusiya Xarici İşlər Naziri rəhbəri sonuncu dəfə 2023-cü ilin oktyabrında Beynəlxalq Forum çərçivəsində Pekinə səfər edib. Slovakiyada prezident seçkilərində hakim koalisiyanın namizədi Peter Pellegrin qalib gəlib. İkinci turda Pellegrin 53, tam %26%, onun rəqibi müxalifətin namizədi Ivan Korçoksa 46, tam %73% səs toplayıb. Medianın yazdığı üzrə Pellegrinin Slovakiyada keçirilən prezident seçkilərində qələbəsi ilə ölkənin baş naziri Robert Fitsonun hakimiyyəti daha da güclənəcək. Reuters xəbər agentliyi yazır ki, Fitso ölkənin xarici siyasətini Rusiya pərəst fikirlər üzərində qurub, həmçinin cinayət hüququ və media sahəsində islahatlara başlayıb və bu da narahatlıq doğurub. Polşada isə yerli özünü idarə etmə orqanlarına seçkilərdə müxalif qanun və ədalət partiyası liderlik edir. Exit polun nəticələrinə görə Qanun və Ədalət Partiyası 33,7% səs toplayıb. Ölkənin baş naziri Donald Tuskun Vətəndaş Koalisiyası Partiyası isə 31,9% səs toplayır. Üçüncü yerdə 13,5% səslə Üçüncü Yol Partiyası qərarlaşıb. Solçularsa 6,8% səs toplayıb. Mətbuatın yazdığı kimi bu nəticələr ölkənin baş naziri Donald Tuskun hakimiyyətini gücləndirməsinə mane olacaq. Xatırladıram ki, Gürcüstanda, eləcə də dünyada baş verən xəbərlərlə Azərbaycan dilində bir TV-nüklici saydında tanış ola bilərsiniz. Mən isə sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.